Hər vaxtınız xeyirli olsun. Marketing Talks-un artıq 21-ci buraxılışı ilə qarşınızdayıq. Bəli, düz artıq 21 verilişdir ki, biz bizi izləyənlərlə görüşürük, bizi izləyənlərə maraqlı mövzularla bağlı faydalı məlumatlar veririk və eyni zamanda bugünkü qonağımızla da həmçinin faydalı məlumat verməyə davam edəcəyik. Amma mövzuya keçmədən əvvəl Əli müəllimə salamlaşım, çünki mən uzun müddətdir Əli müəllimi görmürəm. Necəsiz müəllim? İstəyirdim qabağlayım, necə? Mən deyim necəsiz? Çatdırmadım. Yaxşıyam, yaxşı olasınız. Necəsiz? Şükür, biraz üstünüzə sağlıq, səhətimizlə bağlı. Yəqin ki, səsimdən artıq hiss olunur. Üzr istəyirəm bunu əvvəlcədən, amma bu məndən asılı olan bir şey deyil. Səslə bağlı dəyişiklik olur. Amma yaxşıyam, ümumilikdə yaxşıyam. Sonuncu buraxılışımızı da izlədim və çox gözəl geri dönüşlər aldıq. Hikmət bəy sağ olsun. Onun maraqlı təcrübələri, onun maraqlı hekayələri, onun özünün yanaşma tərzini çox bəyəndim. Hətta yadımdadır ki, bizdə də evdə anam kiçik sahibkar, yəni hətta mikro sahibkardır və onun özünə belə dedim ki, sən bu verilişə bax. Yəni, narahat olma, nəzəri olaraq heç nə yoxdur. Yəni, təcrübələrdən o qədər qəşəng şey başa düşəcəksən və o qədər rahat götürəcəksən özünə nümunələri. Çünki o dərəcədə sadə və gözəl bir, möhtəşəm bir dillə danışdı. Razıyam, tam razıyam. Bugün də indi, belə deyək də, bilirik ki, tək əldən səs çıxmaz və marketingdə komanda işinin önəmindən danışacaq. Mən düşünürəm ki, bu mövzu da izləyicilərimizə çox maraqlı olacaq. Təbii ki, mən də öz növbəmdə, belə deyək də, ara sıra əməkdaşlıq elədiyim bir tərəfdir ki, onun komandanı idarə etməsindən, komanda işinin avtomatlaşdırılmasını, yanaşmasını çox bəyənirəm. Ona görə də qərar verdim ki, bu dəfə bilirəm ki, profili çox dərindir və o profildən çox danışmayacaq bugün, yəni SEO-dan danışmayacaq bugün, amma komanda işi mövzusunda mən istəyərdim Azər bəyə bugün dinləyək. Necəsiz Azər? Xoş gördük. Xoş gördük. Yaxşıyam. Sizi səhər tezdən görmək mənim üçün kifayət qədər xoşdur. Həmçinin ümidim dinləyicilər üçün də biz görmək ekstra xoş olar. Əla. Mən Azəri artıq bizim tanışlığımız harcısa 4 ilə yaxındır olar. Çünki mən yadımdaydım, mən bank sektorundan çıxandan sonra biz tanış olmuşduq ortaq dostumuz vasitəsilə. Mən onda səni ayrı bir şirkətlə, indi bilmirəm adını çəkə bilərəm yoxsa məncə rahat çəkə bilərsiniz. Hə, inşurdan tanıyırdım mən səni və bilirdim ki, oradakı işinin peşəkarlığı necə dərəcədə idi və həqiqətən də. Düzdür, sonra səni tərk etdim, mən də inşuru tərk etdim. Mən insanlara görə bağlı oluram, markalara üzrlü saysınlar. Normaldır bu. Hə, yəni uzun sözün qısası, mən səni uzun müddət tanıyıram və sonra sosial mediadan izləməyə başladım. İstər fəaliyyətin, istər daha sonra özünü inkişaf elətdirməyin. Yəni, hər zaman o, mən o adamı tanıyıram deyə biləcəyim, o görürlə tanıyıram deyə biləcəyim insanlardır. Çox təşəkkür edirəm. Sonra da biləndə ki, Əlim Əlimdən yollarınız kəsişib, lap sevindim. Çünki doğrudan da Azəri tanıyıram. Çox keyfi, hər şeydən bir kənar, yəni savadlı kadr olması falan, keyfiyyətli insan. Keyfiyyətli insan çox fərqli bir şeydir. Çox sağ ol ki, dəvətimizi qəbul elədin, gəldin və söhbətə başlayaq. Biri sənin sahən daha çox rəqəmsal tərəfdən, dijital tərəfdən də, amma biz sənin bugün həm də komanda rəhbəri olaraq, komanda quruculuğu olaraq, marketing tərəfdən olsun, istər fərqli tərəfdən olsun, təcrübələrini də dinləmək istəyərik. Çünki biz bugün elə Əli bəylə verilişdən əvvəl də danışdıq ki, sahibkarlara hər yöndə dəstək olmağa çalışırıq. Amma gəlin etiraf edək ki, istər şirkət, istər sahibkar, hər hansı bir işi görəndə onun təməlində yaxşı bir komanda, necə ki dediniz, güc birlikdədir. Yaxşı bir komanda yoxdursa, yəni tək əldən səs çıxmaz məsələdir, düzdür, elə demişiz, amma eyni mənaya gəlir, çıxır. Yoxdursa, yəni sən istəyirsən rəqəmsala dünyanın pulunu xərclə və yaxud da yaxşı bir komandaya hər gün bir təlim ver, yəni o yoxdursa, artıq sənin işin yarımçıq qalmış sayılır. Razıyam. Və biz bugün bu problemlərə də toxunacaq ki, bu sahibkar marketingə diqqət etsin, maliyyəyə diqqət etsin, komanda daxilindəki ünsiyyətə diqqət etsin, satışına baxsın, yoxsa yəni özünün işlərinə baxsın. Yəni bu insan neçə yerə parçalanmalıdır da, belə deyək. Və siz sual başlayırsınız, yoxsa mən başlayayım? Mən bir dənə sualı verim. Hə, o zaman giriş edək. O sual bilsin nədir? Biraz da belə yarı gülməli, yarı ağlamalıdır. Sadəcə istəyirəm elə efirimizin fürsətindən istifadə edin. Nədir bir sual gülürsə? Sadəcə istəyirəm efirimizin fürsətindən istifadə edeyim. SEO-nu bir nəfər eləyə bilər. Birinci sualım budur. İkinci sualım da ki,
bir aya SEO nəticə verə bilər? Bunları bir dənə xahiş eləm, cavabını verin. Bax, məsələ nə yerdədir? Birinci məsələ burada proyektin böyüklüyündən asılıdır. Əgər biz bir kataloq saytsa, biz misal üçün sadəcə 2-3 xidmət olan bir saytsa, bir nəfər eləyə bilər, müəyyən bir zaman çərçivəsində nəticə ala bilər. Təbii ki, burada bir ağ yol, qara yol məsələsi var ki, yəni mən həmişə deyirəm ki, daha doğrusu bizim SEO olaraq həmişə devizimiz budur ki, yəni ən doğru yol haqq yoldur, düzgün yoldur. Yəni siz sabahlar eləyə biləcəyiniz bütün səhvlərdə və yaxud da Google-un eləyə biləcəyi hansısa bir update-də müştərinin qabağına cavab verməli olan şəxs sənsən və yaxud da sənin simanda olan şirkətindir. İndi gəlsək əsas məsələ nəticə almaq məsələsinə. Hə, bizdə sahibkar mövqeyindən baxanda sahibkar çox təbii olaraq bir gündə hətta nəticə almaq istəyir, amma ən bəst belə desək ki, Google Search Console həmişə 2 gün geridən sizə nəticələri verir. Yəni nəzərə almalısınız ki, SEO zaman alan prosesdir. SEO-da ən bəsit formada desək, sizə minimal 3-6 ay lazım ki, ortalama nəticələr əldə edəsiniz. Yaxşı müddət 6 ayla 1 ildir, çünki burada 2-3 fərqli nüans var. Bir var ki, siz tutalım şirkətin içərisində, daxilində çalışırsınız, həmin komandanın bir üzvüsünüz, bu zaman biznesi daha yaxşı başa düşürsünüz. İkinci bir dənə nüans var ki, əgər siz outsource komanda olaraq çalışırsa, burada sizin biznesi başa düşməyiniz, biznesin içərisində olmağınız, ümumiyyətlə bu proseslə bağlı ola biləcək hər hansı bir sualların cavablarını, yəni standart bu rəsmiyyətə keçir də. Rəsmiyyətə keçəndə vəziyyət nədir? Sən yazırsan, qarşı tərəf sənə ilk fürsətdə geri dönüş edir. İlk fürsətdə ortalama ən yaxşı halda bir neçə saatdır. Yəni bu pis halda bir neçə həftə, bir neçə ay olur. Yəni bəzən olur ki, biz texniki tapşırıq yazırıq və məsəl üçün 2 ay sonra qarşı tərəfin outsource komandası bizə geri dönüşür ki, hə, filan tapşırığın mənası nə idi? Və yaxud da biz başa düşmədik. O zaman başa düşürsən ki, okey, burada gedən proseslərin arxa tərəfində, arxa fonda olan nüanslar hansı sürətlə irəliləyir? Hə, indi nüans budur ki, okey, həmin sürət sənin nəticə almağına da təsir eləyir. Yəni, bu bilavasitə hər tərəfli bağlı olan məsələdir. Yəni, bir ayda nəticə almaq mümkündürmü? Xeyr. İlkin nəticələri əldə edə bilərsinizmi? Əlbəttə, amma söhbət ciddi nəticədən gedirsə, xeyr. Azər mənim özünü təqdim eləmədi. Mən də onu deyəcəkdim. Bizim gedişatda biz hər kimi sizi tanıyırıq deyə. Belə dedik ki, yəqin hamı tanıyır. Ona görə ənənəyə sadiq qalaraq bir sual verməyəcəm. Ardıcılığı da körləməyəcəm. Madəm ki, belə başlamışıq, belə də davam eləyək. Amma gəlin bir maraqlanaq ki, izləyicilərimiz də bilsin ki, Azər bəy kimdir? Azər bəy, belə deyək, rəqəmsal mütəxəssisdir. Artıq ekspert mövqeyindən də düşünürəm ki, mən çıxış edəyəm. Çünki normalda belə bir nüansa ki, sən bir sahədə kifayət qədər saat keçirməlisən ki, o sahənin ekspert ola biləsən. Mən düşünürəm ki, hardasa 9-10 illik bir müddət mənə bu söz deməyə imkan verir. Plus arxada yatan təcrübə məsələsi var. Bu zaman çərçivəsində ölkədə 189 taksidə, müəyyən digər şirkətlərdə çalışmışam, müəyyən bir müddət xaricdə olmuşam. İndi hal-hazırda SEO şirkətinin direktoru olaraq davam edirəm və biz SEO şirkəti olaraq sırf SEO agentliyi ölkədə, benim ki, sırf bu istiqamətdə, bu formatda olan mən düşünürəm, tək agentliklərdən hətta tək ola bilər. İndi ola bilsin, kimsə yaradıbsa bunu deyəmərəm bu dəqiqə. Amma biz gördüyümüz sürətdə lider olaraq, yəni sırf SEO sahəsindən söhbət gedir, rəqəmsal agentliyi olaraq top şirkətlərlə çalışırıq və bu yöndə olan bütün öhdəlikləri götürməyə hazırıq da belə deyək və götürürük də, davam edirik də. Əla, təkrar şad olduq. Artıq birinci sualdan sonra təqdimat etmiş olduq. Olsun. Biz izləyənlər bilirlər ki, bu veriliş onsuz da gedişat ərəfəsində dəyişir. Hətta qonaqlarımız da bilir ki, adətən hazır suallarla gəlir, amma suallarımız tam fərqli istiqamətdə də gedə bilir. Mən icazənizlə rəqəmsaldan və SEO-dan əvvəl biz madəm ki, başladıq komanda ilə, bir komanda ilə bağlı bir sual vermək istərdim ki, həmişə burada bu podkastlarda, ümumiyyətlə bu buraxılışlarda biz danışmışıq ki, marketingin işini adətən sahibkarın komanda yığma imkanı olmur və bir nəfərə tapşırmış olur. Və yaxud da yığır, amma onların görəcəyi işi tam olaraq, nəzər olaraq bilmədiyinə görə biraz əziyyət çəkir. Daxili komandanın özündəki çəkişmələr olur. Biri deyir ki, yox, bu yolla davam eləyək. Biri deyir, yox, ənənəvi yolla davam eləyək. Sahibkar qalır aradakı, yaxşı, bunun hansı haqlıdır? O da özünə görə, məsələn, yəni burada yanlış anlaşılmasın, özü televizora baxırsa, deyir, yox, rəqəmsaldan çox televizora reklam verək. Və yaxud da bütün günü sosial mediaya baxırsa, izləyirsə trendləri, deyir, yox, televizora heç kim baxmır, gəl rəqəmsaldan verək. Amma reallıq fərqlidir, çünki onun auditoriyası fərqli yerdə ola bilər. Bu məqam da. Baxın, mənim sualım maraqlı mənə məqam nədir? Sahibkar bu məqamda nə edə bilər? Düzgün komandasını necə qura bilər? Və yaxud da qurubsa komanda daxilindəki bu ünsiyyəti necə doğru eləyə bilər ki, hamı eyni nöqtəyə vura bilsin?
Ümumi başlasaq prosesin biraz fərqli tərəfindən mən yanaşardım burada. Fərqli tərəfindən yanaşacağım nüans nədir? Sən sahibkarsan, sən hər şeyi düşünmək məcburiyyətindəsən. Bu klassikadır. Hər birimizin müəyyən sahibkar təcrübəsi var və bunu bilirik ki, sən maliyyəni də düşünməlisən, insan resurslarında düşünməlisən, sabahlar ola biləcək hansısa bir risk yönətimində belə fikirləşməlisən, sənin ola biləcək PR kommunikasiya tərəfi, sənin sabahlar satış tərəfi, hər bir şeyi düşünmək sənin bir nömrəli borcundur. Və bu sənin həmçinin işindir, yəni ikisi birlikdə. İndi gəlsək işin digər tərəfinə. İşin digər tərəfinə ki, sənin bununla bağlı hansı imkanların var? Burada imkanlar həm maddi imkanlardan söhbət gedir, həm insan resurslarından söhbət gedir. Biz halımızın bu imkanlar altında birləşdirək. Və nəticə itibarilə sən birinci baxmalısın, sənin o yorğanın hara qədər uzanır ki, ayağı ora qədər uzanır. Əgər sənin misal üçün imkanı varsa, ayrı insan resursları götürəsən, o idarə eləsin. Ayrı marketing götürəsən, o idarə eləsin. Və yaxud da müvafiq pozisiyalar, müvafiq işçiləri götürəsən, onlar idarə eləsin. Bu, təbii ki, hamının istədiyi o unikal bir hissədir. İndi söhbət gəlsə reallığa, bu unikallıqdan çıxaq biraz, bazarın reallığına qayıtsaq. Bazarın reallığına vəziyyət necədir? Bəzən bir nəfərdən bir neçə iş tələb etmək məcburiyyətin olur. Çünki şirkət nə qazanır? Şirkət ən başlıca bildim ki, bir neçə prinsip olmalıdır. Bu bir neçə prinsiplərdən ən birincisi olur ki, sən işçinin maaşını necə verəsən? Və sən başa düşməlisən ki, həmin işçi sənə hansı gəliri gətirir və bu yöndə düşünməlisən. Bunun ikinci bir tərəfi odur ki, nəyə görə gəlir düşünməlisən, ona benim ki, bir vurğu edeyim. Sən həmin işçini gələn ay sənə satış verməsə belə və yaxud da yəni, məsələ, hamı satış eləmir bu maşı, amma bütün komanda cəmindən söhbət edir ki, komanda cəmi sənə satış verməsə ola bilər, tam pandemiya düşdü və s. bu kimi şeydə hansı ki təcrübəmizdə var. Okey, ikinci ay bu işçi maaşını necə verəsən? 2 keçdi, 3-cü ay necə verəsən? Sən başa düşməlisən ki, sənin öhdəliyində olan bir nəfər var, bir nəfərin bir ailəsi var. Sən avtomatik o bizdə ailə atalarımızın ən çox istifadə edir, çörək verən adam məsələsi sözü var. Və söhbət gəlib bura çıxır. Sən çörək verən adamı sən bunun bütün risklərini və məsuliyyətini götürməlisən. Hə, bu məsuliyyətin arxasında yatan maddi nüanslar varmı? Var. Və buna uyğun artıq qərar verməlisən ki, okey, mən bu işçidən nə qədər faydalanacağam, bu işçi mənim üçün nə qədər faydalı olacaq, çünki həm özünə, həm şirkətə faydalı olmalıdır bir işçi, plus onu nə qədər sən təmin edə bilərsən. Bunların fonunda artıq gəlir orada əsas suallar ki, sən bir nəfərə məcbursan ki, bəzi hallarda bir neçə işi verəsən və bəzi hallarda kimisə görmədiyi işlə harasa müəyyən qədər mükəlləf eləyirsən ki, okey, zəhmət olmasa mənə bu yöndə də kömək ol. İndi işçi də bunu bəzən başa düşür, bəzən başa düşmür, bu çox təbii haldır, çünki mən özüm də işçi olmuşuq, yəni biz özümüz də işçi olmuşuq, biz də bəzən ekstra hansısa bir məsuliyyət gələndə, mükəlləfiyyət gələndə bundan boyun qaçırda bilirik və bu da çox normaldır. Mən yəni burada işçinin də mövqeyini başa düşürəm. Onları haqsız çıxartmaq kimi bir şey hədəfim yoxdur. Çünki haqlıdırlar. Sadəcə burada artıq qarşılıqlı anlaşma, o cür şirkətə bağlılıq, şirkətin dəyərləri, rəhbərliyin dəyərləri önə çıxır ki, məsəl üçün, mən olub ki, öz şəxsi təcrübəmdir ki, müəyyən rəhbərlərlə çalışmışam. Sadəcə həmin rəhbərlərin hörmətinə, yəni həmin rəhbərlərin bir xarakterinə olan hörmətimə, şəxsinə olan hörmətimə kifayət qədər, bilim ki, güzəşlərə getmişəm, belə deyək, fərdimdən bağlı güzəşlərdən söhbət gedir. Hə, bu şeydən şikayətçi olmuşam. Müəyyən dövrlərdə, bilim ki, o up and downlar, düşüş və qalxışlar olub, amma ümumilikdə qəti şikayətçi deyiləm, çünki onlar mənə təcrübə qazandırıb. Yəni, o bəzən rəhbərin sənə verdiyi altından qalxa bilməyəcəyin belə tasklar var. Onlar sənə çox ciddi təcrübələr qazandırır və o təcrübənin əsasında bu günləri qarşınıza çıxan hansısa problemləri daha rahat dəf edə bilirsiniz. Bəzən olur ki, məsəl üçün, bu yöndə nə baş verir? Sən işçi axtarırsan, işçi axtaranda deyirsən ki, mənim nəzərdə tutduğum əmək haqqı bu qədərdir. Bayaqlar Şəbnəm xanımla da bu şeydən podkastın öncəsi danışırdı. Sən nəzərdə tutursan ki, sənin şirkətinin bu formada bir əməkdaşa ehtiyacı var. Okey, bu əməkdaşı götürmək üçün sənin ortalama heç bir deyim ki, proses baş verməsə, hər şey pisə getsə, ortalama 2-3 ay o adamın maaşını verib şirkətdə saxlama potensialın olan məbləğ bu X məbləğdir. Hə, bunu hansısa ilan paylaşanda nə baş verir? Avtomatik kifayət qədər risk almış olursan, bəli. Və kifayət qədər negativ bir geri dönüşlər alırsan. Amma maraqlı bir dənə nüans olur həmişə. Sizin arxada yatan inboxun. İnboxda hansı CV-lər gəlir, hansı tələblər gəlir, hansı təkliflər gəlir. Bu da bazarın bəzən danışdığı ilə icra elədiyinin eyni olmamasına gətirir. Bəzən mənim məsələn şəxsi təcrübəm də var ki, görmüşəm ki, bu tərəfdə komment yazıb hər şey pisliyin adamı, o tərəfdə mənə CV-si gəlir. Eynisini yaşamışam. Yəni yazır ki, bu məbləğə bu qədər məsuliyyət, halbuki o qədər məsuliyyət də deyildi, amma sonra CV-də həmin adamın CV-sini görürəm və hətta dedim bəlkə səhv salmışam, girib baxırsan ki, yox elə, eyni
eynisidir, elədir. Eyni, yəni bunları görürsən və başa düşürsən ki, bəzən kimsə öz bazar dəyərini artırmaq istəyir, amma mən düşünürəm ki, bazar dəyərini artırmaq yönü bu deyil. Hə, bu vakansiyanı bəyənmirsənsə çox təbiidir. Keç digər vakansiyaya və digərinə başla. Ən pis halda gəl şirkətə deyən ki, okay, mən sizə nə qatacağam? Oturaq, bu ingilisən yaxşı bir sözcə win-win-win, yəni qarşılıqlı qazanc prinsipi. Qarşılıqlı qazanc prinsipini danışaq. Sən mənə nə qatasan, mən sənə nə qatacağam və bunların əvəzində qarşılıqda biz birlikdə nə qazanacaq və yaxud da birlikdə nə itirəcəyik və bu riskləri nələrdir. Hə, şirkətlə ortaq və yaxud da şirkət rəhbərliyi ilə sən ortaq burada razılığa gəlirsənsə, niyə də yox? Yəni, bir şirkət nümayəndəsi və yaxud da rəhbərliyi mən düşünürəm ki, heç vaxtı qazanacağı nüansdan geri qaçmaz. Yəni ki, uzun sözün qısası ünsiyyətdən də çox şəxslidir, qarşılıqlı ünsiyyətdən, yəni sahibkar işçi ilə danışdığı məsələlər var. Sizin dediyiniz kimi, o da əməkdaşı işçi deyəndə biraz yaxşı çıxmır, əməkdaşın özünün öhdəliyi var. Həmkar deyək. Bəli, həmkardır deyə bilərik. Həmkarın özünün öhdəliyi var və yaxud da o onu qəbul edə də bilər, etməyə də bilər. Bu onun özünün qərarıdır. Yəni sahibkar ona dərhal pis həmkar və yaxud da çalışmayan həmkar kimi baxmamalıdır eyni şəraitdə. Sizin əlavəniz varmı müəllim ona bağlı? Birinci növbədə Azər bəyin dedi məsələ ki var, bu emosional bağlılıq məsələsi. Mən düşünürəm ki, reallıqda və təbii ki, bu hardasa başa düşüləndir, Azərbaycan reallığında. İndi bilmirəm, indi beynəlxalqda indi nəzərdə oxuduğumuz başqa şeylər görürük və yaxud da ki, yaşanmış başqa bir təcrübələr də görürük. Ola bilər sözümüz üstə düşməsin, amma əslində bu emosional bağlılığın nə dərəcədə dərin olması və yaxud da ümumiyyətlə olması şirkətin ölçüsündən asılıdır. Çünki kiçik şirkətlər daha ailə formatlı olurlar və istər-istəməz sahibkar, belə deyim də, belə çıxmasın, az qalan əməkdaşla üzbəyüz oturur. Yəni ona görə də bunlarda o ailə abu havası daha hiss olunur kiçik şirkətlərdə. Şirkətin ölçüsü böyüdükcə, əməkdaş sayı artdıqca, hər bir əməkdaşa mən çörək verirəm, o ailəsini dolandırır deyə o bağlar çox da həmişə sıx qalmır. Və Azərbaycan reallığında mən bunu dəfələrlə şahid olmuşam ki, hər hansı bir əməkdaş, atıram 100-cü, 150-ci, bəlkə 80-ci əməkdaş işdən ayrılır, sahibkarın heç bundan xəbəri yoxdur. Yəni, onun üçün o qədər də şey deyil ki, bir nəfər gedir, bir nəfər gələcək və bugün bir çox sahibkarlar da təbii ki, orta və böyük ölçülü şirkətlərin sahibkarları deyir ki, əvəz edilməz insan yoxdur. Yəni, gedir də getsin deyir, mən heç kimi saxlamıram. Yəni, ona görə də burada mən Azər bəyin verdiyi bir açıqlamaya deyərdim ki, daha çox bu emosional bağlılıq, sosial məsuliyyət kiçik şirkətlərdə bugün özünü göstərir. Digər tərəfdən komanda işi ilə bağlı, yəni sahibkar necə eləsin ki, komanda qursun və yaxud da ki, sahibkar necə eləsin, o komandada sualınız belə idi səhv etməmsə. Bəli, komanda daxili ünsiyyət, hamı eyni nöqtəyə vursun. Eyni nöqtəyə vursun. Mən indi bu məsələdə də təbii ki, şirkət ölçüsünə görə yanaşacağım, çünki bəli, kiçik şirkətlərdə sahibkar birbaşa komandanın formalaşmasında yaxından iştirak eləyir, çox yaxından iştirak eləyir və əslində öz şirkətinin gələcək uğurunu təmin eləmək üçün çox məsuliyyətli qərarlar verir. Çünki kiçik şirkətdir, işin başlanğıcında əgər düzgün seçimlər edilirsə, həmin biznesin uğuru da o, biz skelet deyirik də, o skelet komandadan çox asılı olur. O nöqtəyi nəzərdən konfliktlər sırf, indi konfliktlərin özlərinin növləri də var, bu çəkmələrin növləri də var, onlarla bağlı da bəhs eləyəcəm. O nöqtəyi nəzərdən, belə deyək də, bu kiçik bir ailə formatında bunlar, bu ortam daha səmimi olur, yəni daha açıq, daha səmimi olur və burada çəkişmələr hətta belə olsa da, bir nöqtəyə vurmama kimi şansları olmur komandanın. Mən fikrimi izah edə bildim, yoxsa yox. Amma bir təşkilat böyüdükcə, əməkdaş sayı artdıqca və strukturlar olaraq fərqli-fərqli funksiyalar formalaşdıqca, yəni departamentlər, şöbələr və s. veyilaxır, burada bəli, burada artıq ümumi hədəfdən sapmalar da artır, burada fərqli insanlar, fərqli zövqlər, fərqli xarakterlər ortaya çıxır. Təbii ki, burada artıq kiçik sahibkarın, deyək ki, 10 nəfərlik bir şirkətin
qarşılaşdığı hansısa bir konfliktlə digər konflikt arasında böyük fərq var. Çünki burada belə deyək də böyük təşkilatlarda fərqlilik dərinləşir. O nöqtəyi nəzərdən indi mən digər daha böyük ölçülü təşkilatlarla bağlı fikrimi demək istəyirəm ki, burada artıq bir hədəfə vurma və konflikt məsələsinə yanaşsaq, belə deyək, bir hədəf üçün əsas məsələ, bir nöqtəyə vurmamanın əsas məsələsi nədir? Təşkilatı strukturlardan çox şey asılıdır əslində. Bugün şirkətlər hər hansı bir formada, orta və ya böyük ölçülü şirkətlər, təbii ki, tutduqları yola uyğun olaraq çalışırlar, strukturlarını formalaşdırsınlar. Amma bu struktur bir nöqtəyə vurmaq üçün nə qədər effektiv strukturdur, bu məsələyə də təbii ki, baxılmalıdır. Misal gətirə bilərəm, tutaq ki, hamının bəlkə indi dinləyicilərin də tanıdığı funksional tipli təşkilatı struktur deyilən bir struktur növü var. Həmin struktur növündə əsas çatışmamazlıqlardan biri də elə odur ki, belə deyək, funksiyalar sayı çox olur və bu funksiyalar HR-ı, maliyyəsi, nə bilim, marketingi, nə bilim, falanı, peşməkanı. Bu funksiyalar daha çox öz hədəfləri üçün çalışırlar, nəinki ümumi şirkət hədəfləri üçün. Yəni, bu tip təşkilatı strukturun ən mənfi xüsusiyyətlərindən biridir ki, hər bir funksiya, marketing özünün KPI üçün çalışır ki, bonus alım ayın sonu, satış öz KPI üçün çalışır ki, şirkətdə nə olur olacaq, müştəri məmun qalacaq, qalmayacaq, mənə nə dəxli, ayın axırı mən pulumu qazanım, bonusumu qazanım. Maliyyə orada deyir ki, mən mənfəətli, balansı falan orası, burası qaydasında olsun, qulağım, başım sakit olsun falan. Hələ öz hədəfi üçün çalışır, yəni ümumi şirkətin hədəfinə. İndi sual gələ bilər ki, okey də, yəni, şirkət bəlkə onların hərəsinə elə bir hədəflər qoyublar ki, onların hər birinə elə bir, hər bir funksiyaya elə bir hədəf qoyub ki, totalda götürəndə gəlib ümumi şirkətin hədəfinə xidmət eləyəcək. Amma açıqı desəm, təcrübə onu göstərir ki, həmin funksiyaların, belə deyək, KPI-larını idarə eləyən rəhbərlər o qədər robotlaşırlar ki, yəni, məsələm deyir, atıram, çox köbun misal verəcəm, hansısa bir rəhbərə deyir ki, misal üçün, sənin bu ay hədəfin 100-ə çatmaqdır, məsələn deyirəm də. Rəhbər artıq robot olaraq fikirləşir, hansısa bir şöbənin rəhbəri robot olaraq fikirləşir, bu deyir, sənin hədəfin 100-ə çatmaqdır. Amma fikirləşmir ki, o 100-ün arxasında fayda, keyfiyyət və kəmiyyət faydası nə dərəcədə şirkət üçün önəmlidir? Əsas məsələ 100-ə çatmaq olur. Necə olur olsun? Necə olur olsun? Bax, ona görə də hara fırlatsanız, yuxarıdan qoyulan ümumi hədəfə uyğun KPI-ların belə bölünməsi gəlib sonda bir növ, necə deyimsə, şirkət daxili həmin subrəhbərlərin məsuliyyətsiz davranmalarına gətirib çıxara bilir. Əslində, burada bir qeyd sözlə dəstək olaraq vermək istəyirəm. Burada artıq o şeyləri formalaşdıran vizyon və misyon məsələləri var və dəyər məsələləri var ki, istəyirdim o məsələyə toxunmaq, məncə də. Misal üçün, kiçik şirkətlərdə bu, birbaşa sizin dediyiniz kimi, rəhbərin xarakteristikasının dəyərləri rəhbərin şirkətə yanaşma dəyərləri ilə formalaşır və yaxud da rəhbər bu günə gəldi ki, okey, mən çox pul qazanmaq istəyirəm, misal üçün, və bu yöndə proses başlayır və yaxud da sabah gəldi ki, mən yaxşı əməkdaşdan çalışmaq istəyirəm, artıq o yöndə proseslər başlayır və bu dinamik dəyişə bilər. Amma böyük şirkətlərdə avtomatik burada proses, dedim ki, bu qədər dinamikləşməkdən yox, daha statik proseslərə keçir. Adətən böyük şirkətlərdə, məsələn, rebranding məsələsi vardı. İndi Ədim Əldim, bizim marketoloqların çox yaxşı bir, dedim ki, zarafatı var öz arasında. İndi bir hamın bostanına daş atmaq olacaq. Həmişə təzə gələn marketoloqun ilk elədiyi təklif nə olur? Gəlin rebranding eləyək. Amma bir çox halda bu rebrandingin arxasında yatan faktorlar düşünmür də. Çünki rebranding eləmək sən əməkdaşa qədər dəyişməyin deməkdir. Dəyərə qədər dəyişməyin deməkdir. Vizyona qədər də. Və bunu hər bir nöqtədə həm icra etməyin, həm təyin eləməyin deməkdir. İndi burada gəlsək o vizyon məsələsinə. Yəni bu günlər o dəyişimlər statik dəyişimlərdir və böyük şirkətlər üçün nəzərdə tuturam. Yəni statik dəyişim olaraq da, yəni sizin bu günləri qoysan ki, okey, bu günə sizin dəyəriniz nədir? Hamının birgə simvolik olaraq deyəcəm, bircə eyni benimki o mismara eyni baltanı və yaxud da eyni çəkici vurması məsələsi ki, sən hədəfə daha yaxın olasan. Okey, burada nə ola bilər? Məsuliyyətlilik misal üçün.
məsuliyyətli, hər zaman bütün şirkətlərdə sözdə benim ki vizyon və yaxud da missiyona qoyulurmu? Əlbəttə. Ha, indi reallığa baxanda nə qədər icra olunur? Bu da sualdır. Və yaxud da bu artıq benim ki insan resurslarının ölçə biləcəyi və yaxud da ölçməli olduğu meyarlardan biridir. Və yaxud da ki nə qədər ümumiyyətlə izlənilir o? Eynən. Yaxud nə qədər izlənilir. Amma sən vizyonumuza uyğun davranırsan və yaxud da ki iş görürsən, yoxsa ki belə deyək də dəyərlərimizə uyğun özünü burada nə qədər kontrol edirsən, biraz da belə söhbətin mövqeyini dəyişmək, fərqli bir yanaşma da deyərdim. Burada əslində rəhbərin hansı sahədən gəldiyinin də çox önəmi var. Məsəl üçün, mən düşünürəm ki, Əli Məllim də mənimi təsdiqləyər. Məsələn, rəhbərin maliyyə sektorundan gəlməsi, bu demək ki, şirkətdə ola biləcək hər hansı bir problemdə və yaxud da risklə büdcəni koskata getməkdir. Yəni, bir büdcə kəsintisinə getməkdir. Amma rəhbər şəxs marketinqdən gəlirsə, bu zaman avtomatik nəyə başlayır? Fikirləşir, okey, mən reklamı necə çoxaldım ki, olacaq o, benim ki, qəpi bağlaya bilim, olacaq o boşluğu bağlaya bilim və yaxud da sabahları şirkətin yönəmində o ancaq brendə, brendin fokuslanmasına, bazar lokalizasiyasına, onun reklam tərəfinə kifayət qədər önəm verir. Yox, əgər misal üçün rəhbər gəlirsə insan resurslarına, o zaman nə başlayır? Deyir ki, okey, mən işçini çıxardım. Misal üçün orada bir büdcə müsbəti formalaşdırım, işləri biraz daha da artırım. Hə, biraz müddət keçdi, sonra təzədən yeni işçi götürərəm və s. Ya artıq bu formada. Yəni məsələ orada nədir? Rəhbərin təcrübəsinin də, rəhbərin hansı sahədən olmasının da bu sahədə kifayət qədər önəmi var. Misal üçün rəhbər ola bilər ki, adi misal üçün tip sahəsindən olsun, atar tip avadanlıqları sahəsindən olsun. Bu şirkətdə ola biləcək problemi nə başa fikirləşir ki, mən həmin avadanlıqları bilirəm harda satılır. Ucuz variantında bilirəm, bahalı variant. Necəsə keçim digər varianta daha çox məsəl üçün qazancı əldə edeyim və yaxud da koskatı orada bağlayım və s. Təbii ki, burada artıq rəhbərin hansı sahədən gəldiyinin də önəmi var. Məsəl üçün mən özüm misal versəm, mən bundan öncəki işlədiyim şirkətlərdə biz belə ki inşurazda sığorta agenti olaraq çalışırdıq. Sığorta şirkətləri ilə bəzən belə olur ki, sığorta şirkətlərinin dinamikası var. O sənə bir X məbləği verir hər ay olaraq. Sən X-i artırıb 2X edəndə sabahları qarşı tərəf fikirləşir ki, okey, niyə 2X alır ki? Yəni onlar X-nə zaten, çünki şirkət X verməyə özünü şey deyir, proqnozlayır. Və nəticə itibarilə də sən ona təbii ki, 2x-in qarşısında sən ona hansısa başqa rəqəmləri qazandırırsan, amma sənin aldığın komissiyon mükafatı 2x-dir. Və nə baş verir? Ortalama bir qayda dəyişikliyi eləyir, bir müqavilə düzəliş eləyir, sən də aşağı-yuxarı həmin o hava ilə oynamağa məcbur olursan, sənin gəlirin düşür, sən, amma planların belə deyildi. Bu zaman nə baş verir? Fikirləşsin, okey, nəyiniyim? Keçsən, məsələn, mən keçirdim avtomatik reklamları çoxaltmağa. Sözə digər, sağ olsun, atırım, kimsə maliyyə sektorundan gəlsə, o işçini çıxardardı. Sağ olsun, və yaxud da, yəni, hansı ki, təcrübəmizdə bunu da belə görmüşük. Bir də məsələnin ikinci tərəfi, konflikt məsələsidir. O suala cavabım yarımçıq qaldı. Demək, konflikt məsələsi, bir var, ingilis dilində, indi Azərbaycan dilində tam da bəlkə, əslində ifadə edə bilərim, interpersonal var, yəni şəxsiyyətlər arası konflikt çəkişmələr, bir də var intergrup, yəni qruplar arası çəkişmələr. Bu formatına görə, yəni tutumuna görə bir növüdür konfliktlərin, amma belə deyək, biznesə yansıdacaq problemə, yəni probleminə görə var funksional konfliktlər, bir də var disfunksional konfliktlər. İndi birinci növdən danışsam, ümumiyyətlə bir sahibkarın və yaxud da ki, bir rəhbərin onların hansının içində olmalıdır və ya olmamalıdır və yaxud da ki, hansı işə xeyir verir və ya vermir. Hətta məsələn, o biri tərəf də var. Hələ, işə, biznesə xeyir verən konflikt də var. Mən bilirdiniz bunu, yoxsa yox. O, necə qrup arası daha çox olur, yoxsa elə şəxslər arasında da olur? İndi gələcəm ona, bu əslində məsələ orada deyil, bu tərəfdədir. Yaxşı. O biri tərəfdədir. Ümumiyyətlə, şəxslər arası konflikti, ümumiyyətlə, rəhbər nə dərəcədə cəlb olunmalıdır. Əsas sual budur. Yəni, indi məsələn, nəzəriyyə deyir ki, misal üçün bu yerdən, təbii ki, təcrübə də haradasa nəzəriyyə ilə razılaşmağa vadar eləyir. İki şəxsin arasında, deyək ki, şöbədə bir iki nəfər və ya departamentdə bir iki nəfər arasında bir hansısa bir formada konflikt yaranıb. Departament rəhbəri o iki şəxsin arasında
ki konfliktə cəlb edilməlidir, yoxsa yox? Birinci sizin fikriniz lazımdır. Mən sonra bu konfliktləri detallaşdıra gedəcəm. Nə qədər düzgündür? Mənim şəxsi təcrübəmdən çıxış eləyə bilərəm burada. Ona əsasən deyəyim ki, əslində müəyyən qədər hə, müəyyən qədər yox. Yəni hə olan tərəfi nədir? O konfliktin hansı məcrada olduğu məsələsi var və konfliktin məsəl üçün nə üzrə başladığı nüansı. Birinci nə bilir, hansı bir konflikt varsa, bunun səbəbləri aydınlaşdırmalıdır. Okay, səbəb nə oldu ki, bu konflikt yarandı və yaxud da baş verdi. Hə, həmin səbəblərə bilavasitə həmin şəxsin təsir etmə şeyi varsa, belə ki, imkanı varsa, onu təsir edib ortadan qaldıra bilər. Yox, əgər təsir etmə imkanı və yaxud da imkanları biraz xaricindədirsə, çətindirsə, bu zaman nə edə bilər? Ya özündən yuxarı şəxslərə bunu yönləndirə bilər. Ən belə deyim ki, pis hal burdakı ən belə pis nəticə nədir? O, bir yerdə seçim eləmək məcburiyyəti var. Çünki bəzən qara nöqtələrə çox da fikir verməyəndə o qara nöqtələr sonra sabahları böyük problemlərə gətirib çıxardır. Yəni qara bir dəliyə çevrilir, qara özünə çəkir. Həll edə bilməyəcəyiniz bir nüanslara gətirib çıxarır. Onu nə etmək lazımdır? Onu vaxtında bir amputasiya eləmək lazımdır ki, digər orqanlara da ziyan verməsin. Amputasiya dediyim nüans nədir? Həmin əməkdaşın doğru formada sağollaşmaqmı və yaxud da ola bilər ki, həmin əməkdaşın digəri ilə olan kommunikasiyasını minimala endirib onu digər departamentə və yaxud digər səlahiyyətlərə keçirməkmi və s. Harasa bir daxildə bir yer dəyişmələrə getmək də bunun fərqli bir variantıdır. Ya ona görə sadəcə orada mən biraz o məsələ detallıyam deyə rahat deyə bilmək ki, bunun bir detalını emmək lazımdır. Başa düşək ki, okey, nəyin üzərində baş verir və ona uyğun artıq müvafiq hər fikirləşilsin. İndi mənim biraz bir bağlaca, əslində tam təcrübənizə isnad eləyib, demək olar ki, doğru yəni bir yanaşma sərgilədiniz, amma keçilmişlərin üzərindən və təbii ki, oxuduqlarımızın üzərindən gəldiyimiz bir qənaət var da. Çünki hər dəfə nəyisə nəzəriyyədə öyrənəndə bunu çalışırsan ki, təcrübədə təsbiq eləyəsən, baxasan effekti nə oldu, nə olmadı. Mən məsələn, hər iki tərəfin yaşamışam. Demək, real olaraq X şirkətdə iki şəxs arasında konflikt yaranıb və bilgili olduğumdan bilirəm ki, misal üçün də, əgər mən bu iki şəxsin arasındakı konfliktə qarışsam, şirkət mənim hər saatıma görə ödədiyi bəlli bir pul var. Mən öz zamanımı həmin belə deyək də qibətlərə və yaxud da ki, nə bilim mən konfliktlərə xərcləsəm ki, bəli, sərf eləmiş olsam, bu şirkət prizması tərəfindən doğru addım atmamış oluram. Okay. Çünki bu iki şəxs arasında konfliktdir. Bu nə qədər böyüyüb qlobala çevriləcək, hələ ki böyük bir sualdır mənim üçün. Bir dəfə eksperiment elədim bunu, dedim ki, okey də, nəzəriyyə, zaten nəzəriyyədə öyrənmişəm bunu ki, budur və müəyyən bir təcrübələrim də üzərinə gəlib, mən o iki şəxs arasında konflikt qoy özləri həll eləsinlər. Düşünün ki, bayaq dediniz həm də yox məsələsi, düşünün ki, düzdür, həmin halda bir güvənim də var idi ki, məndən aşağı rəhbər məsələni cilovlayacaq, mənim ora bir cəlb edilməyimə ehtiyacım, yəni bir şöbə müdürüm həmin halı cilovlayacaq, mənim emməyimə həmin əməkdaşlara ehtiyac olmayacaq. Bir əslində çox arxayınçılığım var idi. Nəticədə nə baş verdi? Təbii ki, öz işlərimi davam elədim, filan elədim, yəni göz ardı elədim o iki şəxs arasında konflikti. Nəticədə həmin konflikt getdi, birbaşa şirkət rəhbərinə qədər çıxdı. Yəni, balaca bir qığılcım böyüdü, gəldi, hansı hala keçdi. Okey, bu o deməkdir ki, hansısa bir formada oralarda olmalıydın. Yəni, çox da arxayın olmamalısan bu məsələlərə. Digər tərəfdən, indi təcrübə olaraq sınadığım məsələ və görürəm ki, doğrudan da işləyən bir məsələdir. Yenə də mən çalışıram, oralara qədər olmuyum. Amma əvvəldən oyun qaydalarımı set eləyirəm. Hə, əvvəlcədən. Əvvəlcədən oyun qaydalarımı set eləyirəm komanda ilə ki, yəni hara qədər oynaya bilərsiniz. Okay? Nə baş versə nə olacaq? Bəli, arxayın olmasın heç kim. Bu məsələ şəxsi konfliktlərlə bağlı. Qrup konfliktləri ilə bağlı inirsiniz. Maraqlı nüans idi bu arada. Məncə kiçik və mikro sahibkarlar üçün çox qəşəng bir şey ipucu oldu ki, necə idarə edə bilərlər. Çox qəşəng məqam idi. Qrup konfliktləri də aşağı-yuxarı bənzər nüansa formalaşır, amma qrup konfliktlərində məncə rəhbər şəxsin otoritesi var artıq. Kifayət qədər rol oynayır ki, o öz, bilim ki, otoritesin, indi Azərbaycanın tam olaraq qarşılığını bilmirəm, necə səslənəcək, o otoritesin bir ortaya qoyub artıq bu məsələni həll eləməlidir və orada artıq məsələnin kiçik detallara düşür. Qrupun rəhbəri? Yox.
Şirkət, yəni əgər məsələ o qədər qalxıbsa, artıq şirkət rəhbəri və yaxud da şirkət rəhbəri də ola bilməz. Belə deyək ki, müvafiq rəhbərlikdən söhbət gedir də ola bilər ki, məsələn, şöbələr arası problemdir və bunun departamenti, DPD var da belə deyək. Hə, orada artıq DPD-dən və yaxud DPD-dən yuxarıda tam müşavir var və yaxud da müavin var, ondan yuxarıda tam ki, rəhbər şəxsi var böyük şirkətlərdə. Artıq orada müvafiq hansısa şəxsin otoritəsi burada rol oynayır. Yəni mən bir təcrübədə var ki, məndə bir qurumların birində idi. Bir iki departament arasında bir get-gəl var idi belə deyək də bir soyuq küləklər əsirdi. Hə burada nə baş verdi? Məsələn, keçən rəhbər şəxs çağırır. Amma fərdi qaydada görüşür. Həmin qruplarla eyni, çünki həmin qrupu eyni qaydada görsən, bir növ olur qarğa bazarı və orada ağız deyən və orada artıq rəhbər şəxsin də həm motivasiyon düşür, həm əsas məsələ otoritəsi düşür burada. Ona görə nə edir orada? Fərdi qaydada fərdi şəxsləri bir ya iki xırda-xırda dinləyir, ya qısa özətlər şəklində və ona uyğun unikal bir məsələn, ortaq yol seçir ki, okey, sən gedirsən artıq bunu edirsən, bu konkret tapşırıqdır, sən gedirsən artıq bunu edirsən, bu konkret tapşırıqdır və bundan sonra ikinci bu formada məsələn, konkret əmr gəlir ortada ki, okey, bu otoritədən formalaşan bir şey. Hə, sabahlar ola biləcək ikinci başqa bu kimi problemdə artıq bu baş verəcək. Çünki bəzən bütün problemlər unikal olur. Yəni hər problemlər də hər zaman eyni olmur. Yəni ona görə amma eyniləşən problemdə isə Əli müəllim dediyi kimi oyunla öncədən yazılmış qaydalar olur. Həmin qaydalarda biri uygulanır. İndi yenə də mən öz təcrübəmlə yenə də nəzəriyyə nədir bu istiqamətdə paylaşmaq istəyirəm. Demək, çox maraqlı nüansdır ki, qruplar arası konflikt həm funksional, həm də disfunksional ola bilər. Amma dinləyicilər üçün məsələn daha açmaq istəyərdim ki, ümumiyyətlə, funksional niyə disfunksional adlandırılır? Çünki disfunksional konflikt şirkəti böhrana gətirib çıxarır. Yəni, adından da bəllidir ki, bütün funksiyaların iflic olduğu bir vəziyyət. Okay? Bir də var funksional, hansı ki, bu bir orqanik konfliktdir, bu yarana bilən bir konfliktdir. Hətta bir sirr açım ki, biraz belə siyasətə güclü olan rəhbərlər bu konfliktlərə, bu konfliktlərin yaranmasına hətta pozitiv baxırlar. Niyə? Çünki funksional konfliktlərdə şöbələr ümumi biznesin hədəfi üçün bir-birini tətikləyirlər. Rəqabətli nöqteyi nəzərdən bir-birini tətikləyirlər. Misal üçün, gamification edir də. Yəni, məsələn, rəhbərə əslində bu hal çox xoşdur reallıqda. Niyə? Çünki, misal üçün, gəlib satış deyir ki, marketing yaxşı işləsəydi, satışımız yaxşı olardı. Marketing deyir ki, satış mənə vaxtında, nə bilim, insightları versəydi, nə bilim, filan olardı. Yəni, bunlar əslində bir-biri ilə çəkişə-çəkişə, bir növ düşünün ki, sahibkar ya üst rəhbər kənardan baxır məsələyə, kameradan baxır, ya kənardan baxır, fərqi yoxdur da, iclasda baxır. Bunlar bir-birinə çəkişə-çəkişə, ümumi biznes hədəfi üçün, ümumi biznes hədəfinə qulluq edirlər, xidmət edirlər. Və sahibkarlar da bəzən, ya da üst rəhbərlər də bəzən bu hala özləri, nətər deyim, imkan verirlər. Bu halı özləri yaradırlar ki, qoy çəkişmələr baş versin. Bu günümüzün reallığıdır. Buna hətta mən heç vaxt təcrübəmdə təcrüblənmirəm ki, iki şöbə və ya iki departament arasında belə bir konfliktlərin olması, funksional konfliktlərin olması təbliğ olunur ki, hadi bir rəqabətə girin. Amma orada insanların təbii ki, sinirləri gedir, əsəbləri gedir, həyat. İndi qazanan sahibkar olur. Qazanan sahibkardır, qazanan üst rəhbərdir və düşünürəm ki, məsələyə hər zaman CV-də axtardığımız stresə dözümlülük ortaya gəlir. Yəni soruşlar, bu nə stresli gələ dözmək lazımdır. Eynən. İndi qruplar arası, qruplar daxili konfliktdə sahibkar və ya üst rəhbər nə qədər cəlb olunmalıdır məsələsinə gəlirəm. Demək, Azərbay tam doğru ilə ifadə elədi ki, bəli, qruplar arası konflikt əgər disfunksional böhrana aparırsa, disfunksional konfliktə gətirib çıxaracaqsa və yaxud heç çıxarmayacaqsa, hətta bu funksional olaraq qalacaqsa, yəni pozitiv effekti də biznesə qalsa belə, hər hansı bir formada bu ortam idarə olunmalıdır. Yəni, qrupların məsələ başına bıraxılanda, şöbələrin və yaxud da ki, departamentlərin üzərində qalsa məsələ, gəlib haradasa bir böhran vəziyyəti çıxaracaq. Ya demotivasiya olacaq, ya nə bilim mən, günü bir gün o
TV-də görürəm arada bir belə şeylər ki, Almaniya dağılır falan məsələsi. Tətillərə gətirib çıxardacaq insanlar, işçilər ki, yox biz razılaşmırıq bu siyasətlə və s. İndi arbitr məsələsidir. Yəni müəllimin dediyi, o nüfuz olan şəxsin ortada olması arbitr. Bəzən o bilirsiniz, bəzən onun vəzifəsinin böyük olmasına da bəzən ehtiyac olur. Razıyam. Açığı deyim sizə. Çünki bizim bir el deyimimizdə bir söz var, deyil, axsaqqal. Yəni, axsaqqalı müəyyən eləmək lazımdır. Fərqli mövzularda, məsələn, həmişə çalışıram ki, hansısa bir şirkətdə təbii ki, fəaliyyətə başlayanda orada potensial arbitrları müəyyən eləyib. Yəni, fərqli konfliktlər, fərqli ssenarilər üzrə bu insanların iclasda iştirakını təmin etməyə çalışıram. Niyə? Çünki hər kəs o axsaqqalın fikrinə hörmətlə yanaşır. Belə olduğu halda təbii ki, bir konsensusa, o konflikt olan qruplar bir konsensusa gələ bilirlər. Çünki məclisdə Azərbaycan sözü olmasın, o axsaqqal iştirak edir. Bu ola bilər şirkət rəhbəridir və yaxud da ki, bu ola bilər. Məsələn, elementar bir misalı götürürüm. İndi şöbələr arasında rəqabətdə şirkət rəhbəri niyə gəlsin, zaman itirsin. Okay. Amma burada axsaqqal olmalıdır. Yəni, yenə də müvafiq şəxslər söhbət gedirdi orada. Yəni, hər zamanda illa ki, ən top rəhbərliyin bu məsələnin həll etməsi gərəkmir. Bəzən ola bilər ki, insan resurslarının özü belə misalsı prosesin ortasına girməlidir və o artıq qərar verməlidir. Çünki başa düşsün ki, okay, problem nədədir, nə üçün çıxıb, onun xidməti səlahiyyətləri daxilindədir mi, bunu həll edə bilmək bacarığı, yoxsa yox. Yəni, burada da məsələ var. Axsaqqal və ya müəllim deyə müraciət edirəm. Ən yaxınında artıq. Yəni, bəzən də, məsələn, bunun yaxşı tərəfdə, siz deyir ki, var, pis tərəf də var ki, o yaxşı tərəfi orada olur ki, çəkişməsən, bəlkə məsən söhbətidir. Rəhbər üçün böyük şirkətlərdə ən əsas da bu çəkişmələrin o şirkətin daxilində nələr dönür məsələsi var. Bu həm yaxşı mənada, həm pis mənada. Çünki Lord deyəcə, paxırların ortaya çıxması məsələsi, kimsə gəlirdi ki, flankəs bunu eləmişdi, amma o flankəs onu sizə deməmişdi. Bəli. Bu kimi nə? Amma hansı ki, o flankəs bunu eləmişdi nüansı var. O sabahları biznesə elə bir ziyan vura bilər ki, elə bir mənafə və yaxud da bir PR tərəfdən ziyan vura bilər ki, sabahları siz misalçan atıram, X məbləğ qazansa, o yarıya düşə bilər yəni. Belə bir bu risk nüansları var. Ona görə bəzən o, mədəm demiş ki, çəkişmələrin olmasının rəhbərin icazə verməsi də yaxşı bir şeydir. Ki, sən başa üçün oxuyun, nələr baş verir. Çünki biz özümüz, xırda şirkət olsa belə, yəni sən istər istəməz, bir üç nəfərdirsə, bunun ikisinin arasında danışılırsa, hər zaman bilə bilmirsən. Çünki rəhbər şəxs olaraq nədir? Sonra mən gəlirəm ofisə, tapşırıqımı verirəm, maksimum iki nəfəri çağırıram, danışıram, iyi sonra gedirəm mən başqa görüşə, ya networkin görüşünə, ya məsələn, otaqda oturam, başqa işlərlə məşğul olurum, inzibati işlərlə və s. Sən xəbərin olmur arxada, əməkdaş nə ilə məşğuldur. Sənin üçün əməkdaşla necə işləyirsən, result based, nəticə hədəfli. Sən verdin tapşırığı, nəticəsini gətirdi, nəticə okeydir, yoxsa yox. Məqbuldur, keçin növbəti stepin, keçin növbəti stepin və yaxud da rutin proseslərin eyni qayda davamına. Hə, burada arxada nə baş verir? Tamam, iki nəfər haradasa biri dediyi o birisinin boğazından keçməyib. Yəni, sosial indi normal bir şeydir, komandalar arası bunun olması. İkimiz aurası digərinə xoş gəlmir, bir neqativlik qapır da, benim ki, havada və yaxud da sadəcə gəlib keçəndə bir yanından yel ötüb deyə, misal, ona neqativ təsir. Hə, bu çox normaldır. Misal, yayda ən çox ofislərdə olan problem nədir? Kondisioner. Qışda nədir? Kondisioner. Burdan salam deyirəm, bir şey oluşlarıma. Yəni, bunun komandada beri, mən hər şeyi tənzimləyə bilərəm, bir də onu tənzimləyə bilərəm. Bu, misal, bu elə bir şeydir ki, şirkət rəhbəri də gəlsə, böyük bir halda kiminsə orada güzəşdə getməsi olmayıncaya qədər və yaxud da o axsaqqalın yekun rəyi olmayıncaya qədər bu tənzimlənə bilmir. Yəni, bu çox fərdi xarakterlərdir. Yəni, bunlar, dedim ki, onu da sən heç vaxtda oturduğun otaqdan görə bilməsən, mütləq şəkildə ya gerək komandanın içinə düşəsən, komandanın içində olduğumuza görə o problemi dərindən yaşayırıq. Əslində, yəni, bir də bu konfliktləri ortadan qaldırmaq üçün maraqlı digər məqamlar var. Bunlardan biri də team building məsələsidir. Team building olaraq nə inirsiniz və rəhbərin yanaşması. Misal üçün, mən özüm fərdim olaraq, mən çox da team buildingin kifayət qədər mən kommunikativ adamam, kifayət qədər belə deyək ki, kommunikasiya qurmağı sevirəm, hamı ilə danışırım, hamıya kömək edeyim və s. komanda olaraq bunu formalaşdırırım. Amma bir dənə olsa, mən fərdi olaraq team buildingdə icraçı ola bilmirəm. Təşkilatçı və icraçı. Təşkilatçı ola bilmirəm. Mən üçün həmişə maraqlı olur ki, kimsə bunu eləsin, həmən də gəlim orada iştirak edeyim.
Amma doğru şəkildə, doğru bir funksiya. Amma bu adətən əslində, yəni indi kiçik şirkətləri nəzərdə tuturamda, amma adətən mən çalışdığım şirkətlərin böyük əksəriyyətində insan resursları, yəni departament daxildəki kommunikasiyanı təmin etmək üçün onlar təşkil etməlidir deyə düşünürəm. Ya da ki gözlənilən kim olur? Marketinqlər. Ki marketinq komandası bunu da təşkil edir. Əslində şirkətdə üzr istəyirəm sözünü kəsdim. Şirkətdə ən çox əylənən komanda həmişə marketinq sayılır ona görə. Bəli, razıyam. Əslində burada malı məliyyə məsələsi bağlamalı deyilik. Mənim fikrimcə. Çünki HR bunu eləməlidir, marketing bunu eləməlidir. Yox. Burada hər bir rəhbər özü şəxsi təşəbbüs əsasında və yaxud da komandanın içində təşəbbüs əsasında xırda ortamlarla idarə edilə bilən bir şeydir. Məsələn, elə bir böhran keçirən şirkətdə olmuşam ki, təbii ki, o şirkətin nə HR-nın, nə sahibkarının, ümumiyyətlə, team building-lə bağlı hansısa bir təşəbbüsü heç yada düşməyəcək ki, onların o qədər problemi var ki. Okay. İndi məlim, xırda, məsələn, mən, məsələn, komanda, indi o ümumi böhranın fonunda, mənim komandamda o gəlib nətər deyim, o böhranın fonuna düşürsə, bütün o əhval ruhiyyəsi korunacaqsa, özüm götürürəm komandamı. Okey, deyirəm, yaxşı, sən, bəli, fonda qara buludlar görsənir, amma bizə nə olub da, biz niyə qara buludlarda özümüzü görməliyik? Gedək, dincələk, gedək, istirahat eləyək, hansısa bir fon, təbii ki. Yəni, bəlkə də bu məsələ onunla bəlli bir yerə qədər mən ümumiyyətlə markalara o qədər emosional bağlı olurdum ki, bəlkə də mən artıq bunu özüm üçün üzərindən xətt çəkmişəm ona görədir, bilmirəm səbəb nədir, amma bu mənə əslində fəaliyyətimdə çox kömək eləyir. Nə mənada? Sən markaya emosional bağlı olanda markanın düşdüyü hər halını yaşayırsan. Eynə. Və sən panikaya da düşürsən, sən nə bilin problemdə yaşayırsan, nə bilin filan. Hətta marka ilə ayrılanda daxili böhranda, depresiyada düşürsən. Amma artıq son bəlkə 4 ildir mən ümumiyyətlə marka özümə bir söz verdim ki, ümumiyyətlə marka ilə emosional bağlılıq məsələsini aradan qaldırmalıyam. Hansı markaya xidmət eləmsə, bəlli, bir yerə qədər o da mənə faydalıdır, mən də ona faydalıyam, ondan sonra bitdi. Çünki əks halda o qədər bağlantı yaxın olur ki, sən özün ümumi vəziyyəti idarə etməyə çətinlik çəkirsən. Sən artıq markanın dinamikası, sən dinamikan olur. Eynən, amma məsələn, indi məsələn, çox doğrudan da bu təcrübəmdə işə yarayır ki, bugün marka tutaq ki, asla gəldisə, mənim dinamikam hələ də qalır. Çünki mən markanın o verdiyi o mesaja tabi olmuram. Bu məsələnin, yəni öz prizmamdan dediyim bu tərəfidir. Team building-lə yanaşı həm də bayaq qruplar daxili ünsiyyət məsələsi ki var. Ümumiyyətlə çalışmaq lazımdır, debata şərait yaradasan. Bu debat ola bilər negativ də bitsin. Ola bilər pozitiv də bitsin. Amma ən azından bir rəhbər arxayın olacaq ki, nə var idisə içində boşaltdılar da. Yəni, bu şişib sonda gətirib bir böhran, çox böyük bir böhran halına gətirib çıxarmayacaq. Yəni, debat da faydalıdır. Çox maraqlı oldu. Əslində, mən bu mövzuya çox az bir vaxt ayırmaq istəyirəm. Amma maşallah, 45 dəqiqədir bu mövzu ətrafında danışırıq. Çünki hər kəsə maraqlı bir məqamdır və təcrübə daha çox effektivdir. Çünki eyni ölkədə yaşayırıq. Bəli, biz Amerikadan, Avropa ölkələrinin hansısa, ən yaxın qardaş ölkə Türkiyədə misal gətirə bilərik. Amma faktorda yaşanan hadisələrlə burada yaşanan hadisələr eyni olmur. Psixologiyamız fərqlidir və yanaşmamız da fərqlidir. Dəyərlərimiz fərqlidir. Xırda bir müddət bir Macaristan təcrübəm var. Orada bir qeyri-hökumət təşkilatına çalışmışlığım var. Orada da əslində bənzər nüanslar vardı. Orada building rəhbərləri deyilirdi. Building rəhbərləri bizdə elə ki, sektor rəhbərləri kimi nəzərə alsaq da, departament rəhbərləri kimi. Sonra orada belə bir nüans var ki, bir departament rəhbəri var, hansı ki bizim də əsas həmin departamentə daxil idi, yəni mən işlədiyim sahədə. Bir də təşkilatın rəhbəri var idi. Vaxtında həmin departament rəhbəri ilə həmin təşkilat rəhbəri həmin təşkilatı birlikdə qurmuşlar. Söhbət hər 10-15 il öncə. Və uzun müddətdə birlikdə çalışır. Amma bir dənə nüans var ki, zaman gəlir artıq onların da yolları ayrılır. Yəni nə qədər birlikdə bu adam fundamentdə belə olsa, yolları ayrılır və yolları ayrılan çox səliqəli formada incəlikliyə qalır. Hansı ki tam bizdə də Azərbaycanda da bu baş verir. Misal üçün, narazılığı da qalır. Sonra, misal üçün, onun rəqibi olan digər şirkətə də keçə bilir, digər təşkilat da keçə bilir. Əslində, bunlar çox fundamental insani nüanslar olduğundan. Mən düşünmürəm ki, bu Türkiyədə çox fərqlidir və yaxud da Avropada çox fərqlidir. Əslində, hamısında indi sadəcə
büruzəsi və yaxud da ki, bunun baş vermə şəraiti yüngül var, dəyişir. Mən həlli istiqamətində daha çox fərqli olduğunu düşünürəm. Yəni, yaşanan hadisələr hər yerdə eynidir, amma həll prosesi fərqlidir. Yəni, kimisi çox rahat şəkildə əməkdaşına sağlaşa bilir. Amma bizim ölkədə və yaxud da şərqdə biraz emosional bağlılıq olduğuna görə yenə də şans vermək tərəfdarı olurlar deyə. Məsəl üçün, bu yaxınlarda indi bir misal çəkib başqa bir sual keçmək istəyirəm. Bəlkə də izləmişsiniz sosial mediada, Türkiyədə belə bir hadisə yaşandı. Patisier şirkətindən LinkedIn-də oranın idarə heyətinin üzvlərindən birini işarələmişdilər. Şokolad kilənmiş çıxmışdı. Yəni əməkdə insan faktoru var da ortada. Bu sadə satıcının cavabı deyil. Bu birbaşa idarə heyətində olan bir şəxsin, bir fərdin cavabı idi ki, bu sən get evinin oranını yoxla, belə kobud şəkildə sənin arxan, yəni sənin önündə hətta ara yerdə başqa şirkətin adını da yazmışdı. Onun da əvəzində cavab vermişdi ki, mən və bizim şirkət və nə bilim Migros dayanır və nəticədə nə oldu? Bugün səhər oxuyuram ki, hə, artıq oradan istefa verib və üzr istəyib. Və həmin yəni, məhsulat piştaxlardan yığışdırılıb. Bəli, çox satışına böyük zərbə olub. Yəni bir müştərinin nəzərə şikayətini nəzərə almayan bir şirkətin sonu. Burada sən istəyirsən qapına mühafizəçi qoy, mühafizəçinin cavabı və yaxud da idarə heyətindəki cavab, çünki insan faktorudur. Yəni bunu heç cür tənzimləmək mümkün deyil. Fakt həmin şirkət zərərə gedir hal-hazırda. Əslində burada məsələ yəni dəyərlər məsələsinə gəlir. Kifayət qədər böyük şirkətlərindən birində daxil olurlar, süpürgəçidir, soruşurlar ki, neynisi deyib, biz ay adam göndəririk. Yəni süpürgəçi belə eyni abı havadadır və yaxud da bizdə gəlsən soruşsan neynirik, məsələn digər şirkətdə, o da ki, mən sadəcə öz işimi görürəm. Yəni burada artıq o şirkətin prinsipial və ümumi dəyər məsələləri çox önəmlidir. Yəni sən şirkətin süpürgəçisi belə deyirsə ki, mən aya adam göndərirəm. Deməkdə süpürürəm. Hə, ya o adam öz işini nəzərə tutmur. O adam süpürürəm də demir, tökdükləri sevmir. Yəni fərqi yoxdur, adam hansıdır. Yəni indi hamıdan hamıya şamil etmirik. Təbii ki, hamıya şamil. Amma reallıq budur ki, o dəyər məsələsi. Yəni şirkətin qalxmağı, şirkətin o dəyərlərindən, prinsipiallarından, ümumiyyətlə şirkətin prosesi necə yanaş, gördüyü işə prosesi. Məsələn, biz SEO şirkəti olaraq mən həmişə deyirəm ki, mən qarşı tərəfdə həmişə qarşı tərəfin komandasında döyüşürük biz. Çünki biz istəyirsən outsource komandayıq, birbaşa işin içində deyilik, amma bir dənə nüans var ki, qarşı tərəfin satışına, marketinginə bilavasitə təsir edən komandayıq da. Və burada nə baş verir? Üçüncü bir tərəflər, hansı ki, bayaqlar əlim-əlim deyik, qruplar arası münaqişə. Mən qruplar arası münaqişə çox başladan tərəf oluram və burada həmişə də rəhbər tutduğum bir dənə nüans var. Mən bunu, dedim ki, bu misal biraz çox kobud səslənə bilər, mən bunu atamın xeyri üçün eləmirəm, dövət atamın şirkət. Bizim qarşımızda bir dənə hədəf var. Hədəf nədir? Satışı artırmaq. Satışı artırmaq üçün yol dalaşmaqdan keçsə, mən dalaşacağım. Satışı artırmaq üçün yol dostlaşmaqdan keçsə, mən dostlaşacağım. Bəzən olur ki, getdiyin şirkətə hədiyə alıb aparırsan. Dalaşmışsan, bir gün öncə telefonda dalaşmışsan, amma hədiyə alıb aparırsan, deyirsən ki, müəllim, üzr istəyirəm, bu bizim işimizdir. Yəni, saat 6-dan sonra biz dostuq, saat 6-ya qədər iş müddətində hansısa mübahisələr olmalıdır mı? Olmalıdır. Hansısa müzakirələr olmalıdır mı? Olmalıdır. Kimsə kiməsə gül kimi sözlər və xoş sözlər deməlidir, əlbəttə olmalıdır. Bəzən olur ki, hansısa bir şirkətin gecə saat 11-də rəhbərliyi, aparat rəhbəri sənə zəng edir, məsələn, daha doğrusu bir xahiş edir ki, indi danışa bilərikmi? Sən vəziyyət elə olur ki, yəni heç uyğun olmursan, amma deyirsən ki, yox, danışaq, mənim sizə hər zaman vaxtım var. Arxa situasiyanı o adam görmür. Amma o adamın gördüyü bir dənə situasiya var, sən ona yanaşma tərzin. Yəni, sən əmin olursan ki, və yaxud da qarşı tərəfin sənə yanaşma tərzin, sən əmin olursan, okey, mənim əməkdaşlıq elədiyim bu söhbət tək outsource şirkətlərə getmir də, komanda daxili proseslərə də gedir ki, sənə necə yanaşır? Yəni, saat 6 oldu, mən bu telefonu söndürüb qoyuramsa qırağa, sənin şirkətə yanaşman soyuqdur. Hə, burada özü peşəkar mövqeyi var ki, sən 6-ya qədər özü hər bir şey həqiqətən super görmürsən, yəni ehtiyac yoxdur 6-dan sonra cavablama. Burada ikinci bir dənə nüans var ki, İngilisə bunu immediate call deyir də, yəni həqiqətən təcil olan zənglər üçün saat 6, yəni iş saatindən sonra işçini narahat eləyə bilərsən, amma sən kefinə də düşdü, işçini işdən sonra narahat eləyə bilərsən, əlbəttə yox. Yəni bu etik də deyil, yəni biznes etiklərinə də sığmır. Eləyən rəhbərlər və yaxud da və s. varmı? Var, normaldır, başa düşürük, amma bu yaxşı bir şey deyil. Yəni burada dediyim ki, o məsələlər, konfliktlər və s. bəzən olur ki, tutalım ki, rəhbər departament rəhbərinə zəng edir, filan şeyin nə oldu? Bu da departament rəhbəri də bilir ki, məsələn, bu X bir şəxsin məsuliyyətindədir, o ondan geri dönüş almayıb. Bəzən olur ki, işçinin ayağı vermir, özünü qurban verir.
Yəni bu artıq həm fədakarlığa gətirib çıxardı. Yəni özü bayaq da dedim ki, hər bir məsələ o dəyərlərə gətirib bağlandığı üçün burada artıq fərdi dəyərlər və şirkət dəyərlərinə qədər gəlib çıxır ki, hamısına yəni, o süpürgəçinin verdiyi cavab belə onun əslində həm də şəxsi dəyəridir. Bəlkə o yanaşması, şirkətə necə yanaşır? O şirkətə sadəcə mən işimi görüm, gedim deyə yanaşmır. O başa düşür ki, okey, burada hamı bu prosesin bir parçasıdır. O olmasa tam ortalıq sizi birlənəcək. Atıram kiminsə ayağı sürüşüb yıxılacaq və o adam işini görməyəndə sabahları tam o adam mühəndis ola bilər. Hansısa o ayağı buraxmaq üçün tam ki, o düyməni basa bilməyə bilər. Misal üçün, niyə fiziki vəziyyəti olmaz? Hə, bu adam öz işini layiqincə görürsə, sabahları bütün proseslər sumus gedir, qaydasında gedir və o hamının ortaq qoyduğu bir hədəf var da, hər qurum üçün, hər şirkət üçün fərqlidir bu və ora çatırsan. Yəni, mənə görə həmişə o şey demək lazım, yəni kimdən də soruşsan, həqiqətən ayağı adam göndərirəm, cavabın verilməsi lazımdır. Məsələn, mən sırf təcrübədən misal gətirim yenidə. Bir yerə qədər bir idarə edici kimi düşündüyüm bir doğrularım var idi özüm, çünki hər departamentdə və ya şöbədə hər fərd üçün mübarizə aparacaq. O, bayaq dediyiniz məsələdən yadıma düşdü ki, hər fərd üçün mübarizə aparacam, hər fərdin davamlılığı, işdə qalması və məmuniyyəti üçün mübarizə aparacam. Ki, komandanı, belə deyək də, bir, necə deyim, bir tək boss olaraq, yox, həm də lider olaraq hansısa bir keyfiyyətləri ortaya qoymalıyam. Nəticədə nə baş verdi? Əslində, sən gördün ki, hər fərdi qoruya bilməyəcəksən. Bu mümkün deyil. Çünki mən elə bir nümunə ilə rastlaşmadım. Əslində bu eksperimentim mənim hardasa 3 il, 4 il çəkib. Elə bir nümunə ilə uğurlu nümunə ilə rastlaşmadım ki, hər bir halda hər bir fərdi qorumaq mümkün oldu. İndi səbəblər ya səndən qaynaqlanır ki, sən bəyənmədin və yola salmalısan kimisə və yaxud da ki, hətta şirkətin də əgər qaraladığı bir insanlar varsa sənin komandanda, şirkətin heç bir formada fikrini dəyişmək mümkün olmur. Yəni, sonuçda nə baş verir? Gecə-tezi, əgər sən kimdənsə zamanında sağollaşmamsansa, gecə-tezi komandan başsız qalacaq bu %100-dür. Bu məsələ belə. İkinci tərəfdən də ki, digər bir təcrübə, hansı ki, son illər, son 2 ildə artıq mənim üçün bir uğurlu eksperimentdir. Yeni götürülən, o deyir sizə, məsələn, əməkdaşla sağollaşmaq da bir emosional bir problemdir, falandır. Yeni götürülən əməkdaş sınaq müddəti qoyulub, düzdürmü? Yeni götürülən həmin sınaq müddəti ərzində rəhbər olaraq çalışıram ki, komanda inteqrasiyasını saxlayım, amma səmimiyyət və münasibət məsafəsini o qədər də yaxınlaşdırmayım. Pərdələrin hamısını qaldırmayım. Bəli. Çünki əks halda sən soyuqqanlı qərar verə bilməyəcəksən. Yəni, heç olmasa o sınav müddətində 3 ay ərzində belə deyək də çərçivələr daha qabarıq olsun. Ondan sonra təbii ki, özünü doğrudursa namizəd, bəli, yavaş-yavaş müəyyən şeylərə yelkənlər enir. Əslində, burada misal fərqli bir nüansa da mən toxunmaq istəyərdim həmçinin. Mən özüm misal üçün daim öyrənən adamam və rəqəmsal sahələrdəki kitablardan oxunmur da. Yəni, kitabda sən açıb oxuduğun kitabdan bir il qabaq yazıbsa, artıq bu out of date məlumat olur. Yəni, artıq nələrsə dəyişmiş olur. Mən misal üçün kifayət qədər çoxlu bloqlara baxıram, video, benim ki, materiallara baxıram və s. və yeni bloqlar oxumağa çalışıram. Mən həmişə maraqlı olur ki, mənim əməkdaşımda kifayət qədər oxuyan olsun. Və kifayət qədər araşdırmağa meyilli olsun. Misalsın, bəzi olur ki, mən gəlirəm əməkdaşım, mən həmişə ən sevdiyim şey olur ki, mən əməkdaşım və ya da mən həmkarım məndən çox bilsin. Yəni, nə olsun mən rəhbərəm? Çünki mən bir oxuyuramsa, mən həmişə argumentasiyam olur ki, mən bir oxuyuramsa, sən də bir oxuyursan, gəl paylaşaq, ki, olsun da. Yəni, niyə də yox, mən 3 dənəsini oxuyana, sən də 3 dənəsini oxuyursan, 6 dənə şey bilmiş oluruq. Və nəticə etibarilə 6 dənə şey bizi sabahları 6 dənə uğur aparır. Və nəticə etibarilə burada mən gəlirəm bəzən olur ki, əməkdaşlar deyim ki, filan şey oxumusan, yox, niyə? Ya, və mən misalsa həmişə sərt çıxışlarım bunun üzərində ki, niyə oxumursan, avala? Yəni, sən nə saxlayır? Sən zaten bu sahədə çalışırsan da, sən zaten başa düşürsən ki, hər gün dəyişən bir dinamikanın içərisindəsən, amma sən oxuma fəaliyyətini dayandırmısan. Araşdırmaçılıq fəaliyyətini dayandırmısan. Dayandırmısan. Sən düşünürsən ki, okey, mən bilirəmsə, tam ki, bir X, bilim ki, sən bir qabın var, qabı fikirləşsən ki, doldurmusan, bu sənə bəsdir. Amma sən bu bəs deyil.
Yəni sən əmin olmalısan ki, kimsə səndən daha yaxşıdır və kimsə səndən daha yaxşı bu prosesi idarə edir. Mən məsələn bəzən həmişə ən böyük nüansım da budur ki, sən şirkətlə və yaxud da kimləsə mübahisə edirsən, istəvə işlə bağlı mübahisə, hansı ki, nəticəsi pozitiv olan mübahisələrdən söhbət gedir. Bu mübahisəni edirsənsə, bunun altını doldura bilməlisən, arqumentasiyanı doldura bilməlisən. Arqumentasiyanı doldurmaq üçün çoxlu-çoxlu öyrənməyin lazımdır. Yəni bu günləri gedirsən hansısa şirkətdə kimsə sənə bir sual verir ki, filan şey niyə belədir? Və yaxud da Azərbaycan filan şey niyə belədir? Və yaxud da bu nəticə bizə nəyi verir? Mən ortada deyirəm ki, okey, mən bu günləri ekspert ola biləcək səviyyədəyəm, mütəxəssisəm, bu qədər saat təcrübəm var. Okey, mən oxuyub altını doldurmasam, mən yenə də o sualın cavabını verə bilməyəcəm. Ya ona görə o oxuyub, öyrənib, yəni indi bizim sahəyə görə bunu çoxlu-çoxlu baxmaq lazımdır, çoxlu-çoxlu təcrübələri izləmək lazımdır. Bəzən kimsə intervyuya gəlir, mən ən çox intervyuda həm sevdiyim bir şeydir, başda üzr istəyirəm. Yəni deyirəm, siz gəlmisiniz senior pozisiyasına, düzdür? Deyirəm, hə, mən sizdən üzr istəyirəm, niyə mən sizi sıxacağam? Sadəcə bu o demək deyil ki, mən qarşıma gələn hər kəsi sıxıram. Yox, mən sadəcə başa düşürəm, siz həqiqətən hansı levela qədər bilirsiniz. Bunu başa düşməyə. Və buna görə üzr istəyirəm. Və nəticəsində suallar verirəm, başa düşürəm ki, okey, bu əməkdaş hara qədər bilir, nə qədər bilir, bütün texniki faktorlar, bizə lazım olan texniki və yaxud da həmin vakansiyanın tələbinə olan texniki faktorları analiz edirsən. Amma ən sonda yenə sual verirəm, araşdırmağa nə qədər meyillisiniz, nə qədər maraqlısınız, nə qədər oxuyursunuz. Yəni, məsələ mənim üçün roman oxumaq, kitab oxumaq, yəni, söhbət bu sahədə çalışan şəxslərdən gedir. Roman oxumaq, kitab oxumaq bacarığı deyil, çünki bu hobbidir. Bəli. Sən hobbi olaraq, yəni, kitab oxumaqsan, dağa çıxmaqla da maraqlana bilərsən, travel eləməklə da maraqlana bilərsən. Mənim şəxsi hobbim kamping eləməkdir. Yəni, mən sumkanı atırdım belimə, gedirdim, şeydə, 5-ci gün işdən sonra 6-cı gün, bəzən olur ki, 5-ci gün bilirdim ki, saat 7-də, 6-da işdən çıxacağam. Gedim, hətta bir saat icazə aladım, səhər gördü ki, mən belimdə çanta ilə gəlirəm, üstündə sleep bag-im və s. çadırım və s. hər şey. Saat 7 oldu, Azər çıxırdı yola, avtostopla çıxırdı, gedirdi harasa. Hə, 6 bazar qədər. Bu hobbidir, yəni buna ham məşğul var və çox yaxşı bir şeydir. Amma roman oxumaq işlə bağlı olan hobbi deyil. Yəni, sənə işlə bağlı performans qatacaq hobbi deyil. İşlə bağlı performans qatacaq nədir? Sən əgər rəhbərsənsə oxumalısan tam menecment kitablarını, idarə etmə kitablarını və yaxud da hansı sahədəsənsə onunla bağlı. Sən tam mütəxəssissənsə rəqəmsal sahədə oturub baxmalısan çoxlu-çoxlu videoları. Bunu sən hobbi olaraq özünə həmçində formalaşdırmalısan ki, mən bu günləri nə edirəm? Səhər gəlirəm, açıram kompüteri, hansısa bir işi görürəm, açıram eyni zamanda arxa tərəfdə bir podkastı, ona qulaq asıram. Ya bizim sos mən izlədiyim kifayət qədər belki video kanallar var. Həmin kanalları açıram. Ən bəs saldı kanalın informasiyası mənə gəlir. Arada tutursan ki, bu nəsə burada maraqlı bir şeydən danışdı. Açım baxım ona. Bu nəyi gətirib çıxarır? Mənim özümün inkişafıma. Sabahları hansısa bir mən maraqlı olan nədir dediyim kimi. Əməkdaş gəlir ki, müəllim problem var. Müəllim problem var. Bu şeydir, hər zaman sənin fikirləşin görən yenə nə baş verdi də. Gəlir ki, filan şey həll olmur. Sən artıq təcrübən ona imkan verməlidir ki, o problemi sənə deyəndə deyə bilərsən ki, təxminən problemin həlli hardadır. Yəni, təcrübə budur. Yəni, mən həmişə uşaqlar deyim ki, bax, uşaqlar, filan şey təcrübədir. Filan şey bilmirəmsə, gəlin bir yerdə öyrənək. Ona görə əməkdaşın özünü öyrənməsi və yaxud da ki, o olduğu sahəni öyrənməsi kifayət qədər də önəmlidir həmçinin komandada. Bilirəm ki, verilişin zamanı artıq bitir, amma icazənizlə bir dənə son mesajı vermək istəyirəm zatən. Əvvəldə veriliş bizimdir, nə qədər uzadır, uzadır. Əvvəldə belə bir sualınız var idi ki, media fabrik rəhbəri baxır. Əvvəldə belə bir sualınız var idi ki, ümumiyyətlə, eyni nöqtəyə vurmaq üçün komand işi necə formalaşdırılmalıdır. Biz kifayət qədər fərqli məsələlərdən danışdıq bu buraxılış boyunca, amma yekunda belə bir mesajım olar misal üçün indi izləmək istəyən, dinləmək istəyən insanlara ki, əgər komandanız varsa, siz hədəfi onlarla paylaşın və o hədəfə getdiyiniz yolda hansı məntəqiyə artıq çatmışsınız, o məlumatları komanda ilə mütəmadi və çox qısa müddətdən bir paylaşmağı tövsiyə edirəm. Çünki bəzən şirkət, belə deyək də, pafosla böyük sözlər ifadə edir, amma komanda ümumiyyətlə hər bir üzvünün belə deyək, xəbəri olmur ümumiyyətlə ki, şirkətin totalda hansısa bir müddətin sonunda hədəfi nədir və getdiyi yolda hal-hazırda hansı məntəqədədir.
Elə olduğu halda da əməkdaş özünün həmin məntəqələrə çatmasında, yəni nöqtələrə çatmasında rolunu hiss eləmir. O düşünür ki, şirkətin bir öz həyatı var, mənim bir öz həyatım var. Orada nə olacaqsa, hər öz yolunda gedir. Və pis olacaqsa pis olacaq, yaxşı olacaqsa yaxşı olacaq. Belə. Əslində, bu da mənim bir qatqım bağlı son. Bir nüansə, We Crashed serialı var. We Crashed serialında orada hər bir belə yekun update-ləri, bir dənə ortada yekə bir zəng var, gəlir orada vurur, dan falan şey oldu. Və bu avtomatik nəyə başlayır? Məsəl üçün, biz indi biraz da uzatdım vaxtı üzrə isə, biz məsəl şirkətdə hansı yeni bir şirkətlə əməkdaşlığa başlayanda və yaxud da bunun ilkin okeyləri gəlir, məgər istəyirsə şirkət əməkdaşlığa, uşaqlar, biz bunu da elədik. Və nəticə etibarilə nə başlayır? Komandada olan hamı sənin o motivasiyava qapılır və sabahları o, bir də görsən kimsə gəlir, məlim, verin filan şirkətdə mən işləyim də. Adamın məsuliyyət deyil, sadəcə oca abu havaya düşür, həvəslənir və s. Və sən də inkişafı görürsən, inkişaf da şirkətin ümumi o vahid, siz dediyiniz o nöqtəyə vuran uğuruna gətirib çıxardı. Və mən düşünürəm ki, şirkətdən vahid uğuruna gətirib çıxartmasında həmişə o süpürgəçidən bəri hamının rolu var. Ən bəsit nüans, bizə Türk liselərində öyrədilən həmişə bir dənə nüans var idi və bu çox məşhur da misaldır. Deyir, süpürgəçinin belə adını bilməz şirkətdə. Yəni, və onu adı ilə xitab edə bilməz. Bu çox yaxşı bir şeydir. Bir də ki, kapitalizmin reallığıdır, sağ ol cibə qoyulmur da. Yəni, siz hər hansı bir formada, ya maddi, ya qeyri-maddi, etiraf eləməlisiniz əməkdaşın vacibliyini. Əks halda artıq o, biz bir ailəyik falan, bu artıq bilirsiniz ki, son dönəmlər ümumiyyətlə gülüş hədəfinə çevrilib belə ifadələr. Belə. Təşəkkür edirəm hər ikinizə. Əslində, mən vermək istədiyim, sondakı vermək istədiyim mesajlara toxundunuz, amma mən yenə də icazənizdə bir balaca da toxunacağım. Çünki bizim bugünkü söhbətimizin özəti bir sualla başladı və axarı o şəkildə də davam elədi. Yəni ki, uzun sözün qısası bu qədər dəqiqələrdə danışmağımızın şirkəti açmadan, özünün işini qurmadan özünün missiyası və özünün hədəfi olmalıdır. Daha sonra da artıq cəlb elədiyi komanda o hədəf və o missiya ilə tanış olmalıdır. Və sizin dediyiniz məqam yenə də əməkdaşlara o sehirli sözlər var da, təşəkkür edirəm. Və bir də öhdəliyində olmayan məsələni götürmək üçün zəhmət olmasa deyilən çox maraqlı bir qəşəng sehirli cümlələr var ki, o təşəkkür edirəmdən sonra komandadakı iş performansının artdığının şəxsən şahid oluram. Yəni, bu çox önəmlidir. Çünki hər kəs insanıqsa, önəmli olduğumuzu hiss etməliyik. Ora qatqımız olduğunu, o halqanın bir zəncirinin birinin də biz olduğumuzu hiss etməliyik. Yəni, sadəcə mən olmasam da o halqa dönər deyə yox. Mən çıxanda doğrudan da bu komandada yəni şey olaraq yox, mən getsəm batacaqsız deyə yox. Mən də bu halqanın bir parçasıyam, mən də bu zəncirin bir parçasıyam duyğusunu vermək lazımdır. Çox təşəkkür edirəm. Çox maraqlı məqamlara toxundunuz. Həqiqətən çox maraqlı məqamlara toxundunuz. Düşünürəm ki, istənilən sahibkar bu məsələdə dinləsə özünə yəni pay götürəcək məsələlər var. Adını bilməyənlər də gedib həmin o bir yardım edən xanımların adlarını öyrənmiş olacaqlar, dəstək olmuş olacaqlar, ona qədər hədəfi bildirmiş olacaqlar və çox sağ olun, həqiqətən. Zövq aldım. Minnətdaram. Azərbaycana təşəkkür edirəm. Dəvətiniz üçün təşəkkür edirəm. Ümid edirəm izləyicilərimizə zövq alacaq. Məncə zövq almaqla yanaşı çox faydalı oldu. Şəxsən hər verilişdə deyirəm, düzdür bu verilişin unikallığı oldu ki, bir sualla başladım və bir sualın ətrafında da getmiş olduq. Olsun. Və son olaraq mən istəyərdim ki, sən çox yaxşı məqam vurğuladın ki, sənin olduğun sahədə mən sən deyə müraciət edirəm, səmimiyyətlə irəli gələrək. Sənin olduğun sahədə kitab artıq gecikmiş sayılır. Ona görə də rica eləyəcəm sənə. Baxdığın YouTube kanalları olsun, oxuduğun məqalələr olsun, ya siyahı göndərəsən bizə, ya burada səsləndirəsən ki, həmin siyahı göndərə bilərəm, elə videonun altına əlavə edə bilərsiniz. Seriallar olaraq mən tövsiyə edəcəyim nüanslar var ki, siz sabahlar bu sahədə çalışacaqsınız və s. We Crashed serialına mütləq baxın. We Crashed serialı bir startupın necə qurulduğu, şirkətin necə qurulduğu, orada verilən fake söhbətlər olsun, fake sözlər olsun, müqavilələr olsun və əsas məsələ o prinsipiallıq hədəf hamının eyni nöqtəyə vurması və bu nüanslardan aşağı-yuxarı bəhs edir. Bundan bərabər olaraq da mən sizə deyə bilmişsə olsun, Ferrarisi satmış rahib kitabı var, yəni mən kitabları oxumasam da oxuduğum zaman olub. Kitab sizə kifayət qədər. Yəni, bu Robin Sharma'nı biraz biz çərçivələmişik artıq və hamının dediyi bir nüans, amma mütləq şəkildə həqiqətən də rəhbərlik səviyyəsində çalışacaq şəxslər bunu oxumalıdır. Sizə ciddi bir vizyon qazandırır. Başa düşülür ki, proses nədir, nə deyil. Mən də bir dənə əlavə edeyim. Gigantlara qarşı bir film var. Spotify ilə bağlıdır. Tövsiyə edirəm, baxsınlar. Orada elə komanda işi də startupın içində görsənir. Məncə faydalı bir filmdir, baxa bilərlər. Əla, çox təşəkkür edirəm bir daha. Yekun bir kitab da deyim, heç vaxt təkimə.
Heç vaxt tək yeməli. Məncə bununla da bitirə bilək. Bu həm rəhbər şəxs üçün, həm əməkdaşlar üçün çox ciddi. Həm mesajda, həm də kitab adı da mütləq şəkildə oxuyun. Yəni kitabın adı belə artıq cəlb edicidir. Çox sağ ol, çox təşəkkür edirəm. Xoşlayın. Bəli, hörmətli bizi izləyənlər, dinləyənlər, ola bilsin ki, kənarda dinləyir, özü üçün fərqi yoxdur. Yəni, bizimlə olan hər kəs üçün yenə də vaxt ayırdığınıza görə, bu zamanınızı, dəyərli vaxtınızı bizə ayırdığınıza görə təşəkkür edirik. Biz çəkiliş üçün Media Fabrikində görüşdük. Əgər sizin də çəkilişlərlə bağlı hər hansı bir sorğunuz olarsa, onlara müraciət edə bilərsiniz. Hər dəfə videonun altında Instagram adlarını, Instagram səhifələrini yerləşdirirəm, müraciət edə bilərsiniz. Çox sağ olun bizimlə olduğunuza görə növbəti podkastda və növbəti rubrikada yenidən eşidilərik və görüşərik. Hələlik. Sağ olun.